Salam, hər vaxtınız xeyir olsun. Az no mətbəxində hər birinizi xoş gördüm. Bu gün sizlərə Ban Tat adında çox ləzzətli kokos tortunun hazırlanma reseptini paylaşacağam. Bu qabımızın içərisinə 2 ədəd yumurta, yarım stəkan şəkər tozu, 1 paket şəkərli vanilin əlavə edib yumurtalar ağarib, şəkər tozu əriyənədək çalıram. Ağaran yumurtanın üzərinə otaq temperaturunda olan yarım stəkan südü əlavə edib bir dəqiqədə bu şəkildə çalıram. 1 stəkan un, bir çay qaşığı qabartma tozu, 2 yemək qaşığı kakaonu əliyərək yumurtalı qarışımın üzərinə əlavə edirəm. Çırpıcının köməkləyi ilə tək tərkib olanadək qarışdırıram. Likamet kağızı sərdiyim formanın ortasını və kənarlarını yağlayıb biskvit xəmirini üzərinə əlavə edib, öncədən isittiyim, alt ist rejimdə olan sobaya verirəm. dincə kremini hazırlayırıq. 300 ml-lik, 33% 30 lik soyuq qaymağın üzərinə yarım stəkan şəkər tozu əlavə edib qaymaq qatılaşana dəək çalıram. Qatılaşan qaymağın üzərinə kokos aluntusu əlavə edib qarışdırıram. Onda ki, bu şəkildə soyucuda gözlədir. Bişən biskvitin üzərində çubuqla dəliklər açıb Bir istəyəndə soyuq südü üzərinə əlavə edirəm. İsti halda olan qaymağın üzərinə şokoladları əlavə edib qarışdırıram. Biskvitimin üzərinə kremini hər tərəfə bərabər gələcək şəkildə yayıram. Üzərinə əridilmiş şokoladı əlavə edib soyuducuda 1 saat gözlədirəm. Artıq 1 saat keçib, tortumu soyuducudan alıb formadan çıxarıram. Üzərinə ağ şokolad, fıstıq və qilaqla bəzəyirəm. sizlər istədiyiniz zövqünüzə uyğun şəkildə bəzəyib servis edə bilərsiniz. Kako7 hər kəs, əminəm ki, bu tortu çox bəyənəcək. Hazırlanması çox asan, dadı çox ləzzətli olan bu tortu hazırlayıb siz də sevdiklərinizlə paylaşa bilərsiniz. Bu günlükdə asunun mətbəxindən bu qədər. Bəyəndisəniz bəyən butonuna basmağı, kanalıma hələ də abunə değilsinizsə abunə olmağı, yeni videolardan xəbərdar olmaq üçün yandakı zil butonunu aktiv etməyi unutmayın. Şifrələriniz açıq, ruhunuz bol, yanınızdan sevdikləriniz əksik olmasın. Sağ olun, yeni videolarda görüşmək üzrə.